Uşaqlar, bu hansı hərfdir? A. A hərfi. A hərfi ilə başlayan sözlər deyə. Arı, ayı, arbuz. Sonra? Ay, ağa. Sonra? Ağa. Yaxşı. A hərfi ilə olan şeyimizi deyə. Ata. A hərfi ilə olan şeyimizi deyə. Ayla. Rəqəmini seç. 4. Altdan qoyasın, 4. Yenə 4 rəqəmini seç. Hansı böyükdür? Bərabər. Bərabər işarəsini götür. Cəld o biraz. Aferin. 3 rəqəmini seç. 3. Hansı böyük dəsma? Neçədə o? 7. Aha, işarəni götür. Aferin. 10 rəqəmini seç. 10. Başqa bir 10 rəqəmini seç. Bunlar hansı böyükdür? Bərabər. Aferin. Bərabər işarəsini tap. Aferin. 4 rəqəmini seç. Fatimə. 4. Qarşına qoyaq. 3 rəqəmini seç. Hansı böyükdür bunlardan? 4. Aferin, işarəm. Aferin. 5 rəqəmini seç. 5. Başqa bir 5 rəqəmini seç. Hansı böyükdür? Bərabər. Bərabərdir.